Hakimiyyətin tənqidçilərindən olan Gözəl Bayramlı həbsdə qaldı. AXCP liderinin müavini Gözəl Bayramlının həbsindən verilən apellyasiya şikayəti təmin olunmadı. Məhkəmədə baş verənlər ətraflı reportajda. AXCP sədrinin müavini Gözəl Bayramlı həbsdən buraxılmadı. Gəncə Apellyasiya Məhkəməsi onun 3 il azadlıqdan məhrum olunması barədə hökmü qüvvədə saxladı. Aprelin 20-sində keçirilən prosesdə Gözəl Bayramlı özü də bildirib ki, məhkəmədən ədalətli qərar gözləmir. Həbsi siyasi sifarişlidir. Vəkili Elçin Sadıqov deyir ki, qərardan kasasiya şikayəti verəcəklər. Biz məhkəmənin hökmünü, qərarını, bugünkü qərarını bütün hallarda qanunsuz hesab edirik və Ali Məhkəməyə kasasiya şikayətindən müraciət edəcəyik və kasasiya şikayətimiz təmin olmadığı təqdirdə Avropa Məhkəməsinə müraciət edəcəyik. AXCP sədrinin müavini Gözəl Bayramlı ötən ilin mayında Gürcüstandan qayıdarkən saxlanılıb. Qaçaqmalçılıqda ittiham olunaraq 3 il azadlıqdan məhrum edilib. Özü və təmsil olunduğu partiya həbsini siyasi fəaliyyətlə əlaqələndirir. Hakimiyyət isə ölkədə siyasi məhbusların olması barədə iddiaları rədd edir.